Bugün gündüz saatlarında izləyicilərimiz tərəfindən kanalımızın WhatsApp nömrəsinə karantin rejiminin olmasına baxmayaraq Bakı şəhərində yaranmış böyük tıxac görüntüləri göndərildi. Əksər iş yerlərinin, istirahət obyektlərinin, əyləncə məkanlarının mövcud karantinlə əlaqədar bağlanmış olmasına baxmayaraq, yaranmış bu tıxacların səbəbini öyrənmək üçün həmin əraziyə yollandıq. Və doğrudan da şəhərimizdə adi vaxtlarda olduğundan daha böyük tıxac olduğunun şahidi olduq. Həmin görüntüləri sizə təqdim edirik. Başka seri kokuyor sana. Ağzı. Şəhərdə qurulmuş olan stasionar polis postlarında sürücülərin və sərnişinlərin yoxlanması bu tıxacların yaranmasına səbəb olur. Karantin rejimində insanların kütləvi hərəkətinin olması, onların icazəli və ya icazəsiz hərəkətli olmaları ilə maraqlandıq. Məsələyə münasibət bildirən Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Vaqif Həsədov bildirdi ki, bu cür tıxacların ən başlıca səbəbi sürücülərin lüzumsuz yerə hərəkətli olmasıdır. Göründüyü kimi paytaxtın inzibati ərazisinə düşən bütün küçə və prospektlər tərəfimizdən tam nəzarətə götürməklə gücləndirilmiş iş saati ilə xidmət edirik. Və söz yox ki, məlum qərarın tələbinə tərəfimizdən nəzarət edilir. Eyni zamanda Bakı şəhər ərazisində 50-yə yaxın yoxlama buraxılma stasionar postlar tərəfimizdən təşkil edilib ki, məhz bu postlarda tərəfimizdən xidmət aparılır. Əlbəttə ki, qeyd edilməlidir ki, hərəkətdə olan hər bir hərəkət iştirakçısı posta xidmət aparan əməkdaşlar tərəfindən saxlanılır və onların hərəkətlə bağlı icazə sənədləri yoxlanılır. Əlbəttə ki, icazə sənədləri varsa, sürücü, sərnişinlər belə sərbəst, rahat istənilən istiqamətə hərəkət edir. Və bugünə qədər tərəfimizdən nəzarət gücləndirilsə də təəssüflər olsun ki, hələ də lüzumsuz olaraq və yaxud hərəkətlə bağlı icazəsi olmadan hərəkət edənlərə rast gəlirik. Heç də təsadüfü deyil ki, elə bu günə qədər 1500-ə yaxın inzibati qaydada məsuliyyətə cəlb edilən sürücülər aşkarlanıb. Vaqif Həsədov həmçinin sürücüləri, sərnişinləri və ümumiyyətlə vətəndaşları karantin rejiminə əməl etməyə və ciddi səbəb olmadığı təqdirdə evdən çıxmamağa çağırdı. Və verdiyiniz fürsətdən istifadə edib, elə sizin vasitəniz ilə avtomobil sahiblərinə, sürücülərinə müraciət edirik. Evdə qal kampaniyasına qoşulun, özünün və ailənizin sağlamlığını düşünün. Ən azından bugün bu postların tətbiq edilməsi və ya postlarda yoxlama işlərinin həyata keçirilməsini anlaşıqlı qəbul etmək və mövcud karantin tələblərinin yerinə yetirilməsinin vacibliyini anlaşıqlı mənə elə gəlir, qəbul etməliyik və hesab edirik ki, günbə gün lüzumsuz hərəkət edənlərin sayı azaldıqca yoluxmanın sayı da azalır ki, bu da
mövcud virusa qarşı mübarizənin bir növüdür. Bir daha avtomobil sürücülərinə və sahiblərinə lüzumsuz olaraq hərəkət etməmələrini tövsiyə edirik.